Negatifi koy kenara, bura gel, gülüşün sana faydalı gel. Hayat özü kameli xanayla gözel, yüreğine sevinç dolmalıdır. Gel yakın eyleş ekrana, Xəzərə doğma ünvana. Duzlu məzəli səhnələrlə səsin yayılacaq hər yana. Sənə hər gecə xoş olacaq. Gül ki sənə də gülüş yaraşsın, elə gör necə xoş olacaq. Axşamınız xeyir olsun dostlar. Həftə sonlarının pozitiv enerji və yumor dolu komediya xanası başladı. Əziz izləyicilər, BrianPrince.com az mükafatı bilik yarışması saytında siz aylık yarışmalarda müəyyən mövzularda olan suallara cavab vererek büyük pul mükafatı kazana bilirsiniz. İştirakçılar arasında en güclü 3 nəticədən birini gösteren 51 min manata dək pul mükafatı kazana bilir. İlk yarışın mövzuları texnologiya, filmler, ölkələr, şəhərlər, paytaxtlar, heyvanlar, aktyorlar, tarix, coğrafiya, sağlamlıq, futbol və maşın brendləridir. Yarışma artık başlayıb, BrianPrince.com az da qeydiyyatdan keçin və bilinizlə kazanmağa başlayın. Yarışmaya giriş 3 manat 40 qəpikdir. Maksimum 3 dəfə iştirak edə bilərsiniz. Yarışmanın son günü 31 maydır. Ödənişi BrianPrince saytında Paşa Bankın ödəniş qapısı vasitəsilə bütün bank kartlarından edə bilərsiniz. Hamıya uğurlar. Və əziz dostlar, sponsorumuz ilin istənilən fəslində içilən və dadına doymaq mümkün olmayan Bizon Enerjidir. Bizon Enerji yarandığı gündən bugünə qədər sevilən və içilən bir məhsuldur. Dadı və ləzzəti ilə Bizon sevənlərin bir nömrəli içkisinə çevrilən Bizon Enerjinin məqsədi münasib qiymətə yüksək keyfiyyətli məhsul təqdim etməkdir. Əqli və fiziki işlə məşğul olanlar, əlavə güc mənbəyiniz Bizon Enerji olsun. Bizon Enerji, güc məndədir. Verişimizin sponsoru xanımlarımızın evdə bir nömrəli dostu olan QX əşyalarıdır. QX əşyalarını ölkəmizin bütün bölgələrində elektron məhsullar satılan mağazalarında əldə edə bilərsiniz. QX-in şirə çəkəni, ət çəkəni, kofe üyüdən aparatı, mikseri, feni, tost soranı, blenderi və elektrik peçi ailə qurmağa hazırlaşan xanımlar üçün əvəzsiz cəhizdir. QX əşyaları, evimin əşyaları. Sponsorumuz Gold Naftalan Ateldir. Yaşılıqlarla əhatə olunmuş Naftalan şəhərinin ən gözəl yerlərindən birində yerləşən Gold Naftalan, zəngin neft vanaları və sizin sağlamınızı düşünən həkim personalı ilə May ayının 25-dən xidmətinizdədir. Tələsin, indidən yerləri rezervasiya edin. Sponsorumuz Lord tumlarıdır. Lord tumlarının digər tumlardan fərqli, onun tumlarının iri, dadlı, ləzzətli və ən son texnologiyalı avadanlıqlarla hazırlanıb sizə təqdim edilməsidir. Lord tumlarının xam malı yüksək keyfiyyətli, dadlı günə baxan tumlarıdır. Siz də marketlərdən Lord tumlarının müxtəlif çeşitlərindən alın, çox bəyənəcəksiniz. Müdür, mən sənə deyirdim, bizim maşını 120 ilə ağaca çırpsaq, adam içindən sağ çıxar. Çıxırmış. Ha, 200 minli maşını çırpmışsan defara. Ha, sən məni öldürəcəksən, sən məni əsəb stres xəstəsi eləmişsən, xəbərin var sənin. Bax, təbii otlardan hazırlanmış Sedaflor B. Bundan qəbul edirsən, inanırsan, elə sakit olursan, elə bilirsən ki, göy gölün ətrafındasan. Sedaflor B-nin aiddən də qəbul edirsən. Gecə elə yatırsan, elə yatırsan, elə bir ana qucağındasan. Mən onsuz sənin əlinə bunlardan istifadə edirəm. Baş gətirib elə üstümə. Yaxşı bu sedaflar var, yoxsa müdürün əlində ucunda qalan. Acı biber şousun aparıcısı. Acı unla şəkli olan. Nusrətin restoranda Nusrətə ətinə duz töktürüb onu telefona çəkən. Və nəhayət, bu yaxınlarda İstanbuldan qaydan Şəmməd Şovbaz gəlir. Hatınız xeyir olsun. Əziz dostlar, əziz qonaqlar. Nə tərsiniz, nə qarsınız? Yenisiniz. Əcib bir şousu yerdən efirdədir.
Əziz dostlar, bir də görsək metroda atıb gedəndə mənim balaca fanatlarım yaxınlaşır deyir ki, "Ay Şəbət müəllim, sən bu verişin həftənin hansı günü gedir?" Mən onlara deyib istəyirəm ki, "Bizim südamızə nə bax boşluq oldu. Onda əhrimə qaqamaza deyirəm. Yığırıq komandana gəlirik, şəp başap çəkib onu efirə veririk." Ona görə də dumudasın. Əziz qonaqlar, əziz dostlar, bu gün çivitoy çivitoy qonaqlarımız var. Sürpriz sürpriz qonaqlarımız var. Elə bu templecə davam edirik. Çox uzatmıram. Elə ilk qonağımızı dəvət etmək istəyirəm. Varətli ki, sənəti kimi böyük olan İbrahim Tatlıses qaqan vurulanda həftədə iki dəfə yoğurtdan banan alıb onun yanına uçan qaqam İzzət Bağırovdur. Gəl. Salam, mən də bütün ekran başından bizi izləyən tamaşaçılarımızı salamlayıram. İlk dəfə Şəmməd verişində qonağım deyənə dedim hədiyyə ilə gəlim. Buyur, qardaş. Sağ ol, Əzət. Əzət, buna nə edin bu boyda pul verib? Bunu elə pulu mavi verədin dərə, özümə bir gün ağlayardım. Bu boyda pul nə edirsən buna? Mən yəni bütün verişlərə gedəndə, yəni İzzəti tanıyanlar bilir ki, mən heç bir verişə yəni əli boş gedmirəm də, Şəmməd. Yəni, öyrə xatırı istəyir, müşkan ver mənə. Yox, yetər gəf dəyib, yox. Bu nədir, bu şılaqdan nə gəlibsən üstümə? Şılaqdan deyəndə ki, bu mən təzili zəng gəlmədi, onu telefonumu zariyyatqaya qoymuşam da. Toxdum bu. Üzr istəyirəm. Ay can İbo. İbo, mən verişdəyəm, yığazam da qaqam. Öpürəm, öpürəm də. Hə, öpürəm, Həliman qardaşım buradayım da, qurbanım da yanda. Oldu, oldu. Telefonu birazdan bir dənə qoyarıq da. Ha, problem yoxdur. İki dənə deşirəm, mənə lazımdır, boşdur. Sənə də lazımdır, biri. Səni bir qətiyyə eləyəcəm deyən. İhtiyata topuraraq izlət. Üzr istəyirəm. Ay can İbo. İbo, mən öz verişimə başlamışam da İzzət Şoya da. Mən dəqiq söz verəmirəm sənə. Danışarıq da bir dənə, çıxım verişdən danışarıq. Başlayaq mı? Elə bu tepdəcə davam edirik. Növbəti qonağımız UC toylarında pulu yığıb gəlib dalatan mənim qaqam tacirdir. Gələ tacir. Xoş gəlsən, tacir. Sağ ol, qaqa, nə tərsən? Sağ ol, nə versən, nə tərsən? Sağ ol, hala edəm, Moskvadan indirik. Düşürük yəni, uşaqlarını zadardan ala qaqa gətdim. Bu nədir, ötkün, ESM gəlibsən, nə verir, bu nədir? Sən Moskvadan gəlir, qaqaya kalpası alır, lan yasas qalır. Alıb gətirmişim. Usetin hansı şəhərdədir, tacir? Amma mən bu efirdə o mənə dedim, o mən desəm, mən tam rus dilində şey deyəmir, amma o sən... Şey mi deyirsən, Tveri? Aysan, hə, onu deyəm. İ hərfi dönəndən, orada nə var? Hə, bilməm, doğrudan gəlir. Xoş gəlirsən. Sağ ol. Buraya eləş. İzzət, orada əlavə bir dənə deşik var, qaqa. Qaqa var, burası mən şunur bura kimi deyə, mən zəng gəlirəm. Yox, burada qoyum da mən bir zaman. Bu nədir, biri top götürür, biri konfet götürür. Keyiləcəm siz, dənə. Mən qoyum da bunu. Dənə, xoş gəlirsiniz. Nə tərsiniz, nə tərsiniz? Sağ ol, qaqa, sağ ol. Elə deyirəm, tacir. Bu tepdəcə davam eləyək. Və də eləyək. Tacir, qaqa, bir dənə üzr istəyirəm, Şəmməd. Sənə zəng gəlir. Moskvadan? Yox, Almaz Ərəsgəridir. Abi, qoy verin, yoxsa danışırsan. Almaz dövrə görmüşsə, Pülhan İsmayıllıdır. Ay, sən ingiliscəyə qoymuşsan, ha? Bu, onda... Faxlar qoyur, qaqa, onu mənə başlasın. Nöqtələr, zəhtlər olur, onunla qarışdırdım. Bir dəfəli çıxın, bu arada bir dərtdaşında nə bunu deyək? Öpsün, öpsün, öpsün. Olmadı, nə bu? Deyirəm, tacir müəllim, elə bu tempdəcə davam edirəm. Növbəti qonağımız, ər çörəyini bölə bilməyən iki gözəl müğənni dostumuz var. Şahanə xanımdır, bir də Vasitə xanımdır. Gəlin az! Azın olub verişi başlamışsam, yox, boğuşursunuz. Bu dəyəmi, dənə, çıx elə, bu sənətkarımız buradadır. Nə olub, Aif, spakuysa olsanız. Şəmməd, sən özün bilirsən ki, mən
Bəzi adamlara görə neçə ildir ər çörəyinə həsrətəm. Başqa sözüm var mı? Bunu deyirik, boyu danışacaqsın, dinləyəcəksin. Şəhmət canım, bilirsən necədir? Belə bir söz var, deyirlər, yeməyənin payını yiyərlər. O yemədi, mən yedim. Nüş olsun, az, nüş olsun. Yaman dedi, yaman dedi. Gidəyələş, gidəyələş. Ceyran, ceyran. Mervan ol. Kanka oradan sen gel. İzzet. İzzet sen izin. İzzet. Kanka Aycan oradan Murat. Zenk gelmir oradan. Gelse ama Moskova'dan zenk gelmedi kanka oradan. Ay Tacım Elim. Yerişten azı. Onu zenk gelir birden. Onu sonra danışarız. Füsö kanka. Diyelim Aycan kanka. Bu Acip Bey şovunda hamı birbirini yandırır. Durup pırpırların üstünde su sepsek. Mən bir şey deyim, çox üzr istəyirəm. Bizə ekran başında tamaşaçılarımız baxır. Mən söz verirəm ki, verişdən sonra bu iki xanımı aparacağam, oturacaq qəşəng dəniz qırağında balıq yeyəcəyik. Yəni qonaqlıq mənləndə. Mən bunları barışdıracağam, yəni Şəhmət, narahat olma. Ay İzzət, ay qaqa, bu hara aparsan bu verişi? Mən verişimdir. Deyirəm mənim də könlümə neçə gündür balıq çıxıb. Elə o gündə bir konservasını aldım, yedim, gördüm, o da öl. Gedəndə mənə də faydalı deyilmə, yaxşı mı? Problem yoxdur, gedər. Qaqa, harada o yiyəsiniz? Harada da o restin? Şıxov tərəfdə. Yox, bir dənə üzr istəyirəm, Tacir sənin telefonunu deyib, Fırat. Haradadır, Moskvadandır? Nüşabəl əsgərli yığırsan. Qaqa, Nüşabəl əsgərli verirsən, oxuyamışsan üzünü. Görmə, Nijnov qorubdan, ver görmə. O, sən hərfləri şey elə də, Fırat da. Bir dənə gözləyə bilən. Sən can tez danışamam, zar etkəmazdı. Bir dənə üzrə. Daha, ha, Fırat. Qaqa, o mənzili aynı səsidir, biz onu, neçəni düşündür, onu mən, onu uşaqlara deyim, debiyyat pisə tələsində tetradiyyə. Vaskrisenə neçəni gündür, qaqa? Vaskrisenə birinci gündür də, brat, ha. Qaqa, onun birinci gün, birinci gün slojunu dendi də. Ha, bir də ona baxarsan da, onun. Oradan zəng gələcə, gəlsə də nə, yaxşı gələcə. Ha, problem onun yanında da tırbın. Ha, üzürlü sən, ha, onu. Veriş kurtardan hadi imkan vermeye çalışıyorum. Yok, özürlü sen kanka, özürlü sen. İyi, buna mı kalmıştı? Oğlumuzda. Buradan gelende şeye de gidebiliriz. Balığa da gidebiliriz. Laf kızları götür, burada enziriz tarafta pamdor yumurta verirler canım için. Yok, gelesi de şu orada balığa yeriz ya. Bak senin pamdor yumurtadır, pamdor yumurtadır. Kanka gidek. Bir işi balıktan da, bir işi balıktan. Yok, yok, gidek vaktimiz. Ay Tazim Ali, bu olmadı. Füsyo kanka, füsyo kanka. Bu tepkiye devam edirik. Ben istedim söz vereyim. İzzet kagama. Bir daha bir tost sana gel. Gel. Baxıram, narahat olma. Bir dənə telefona zəng gəlsə, brat, baxarsan da qaqaşımsan. Yaxşı, narahat olma. Thank you.
Küley hayanla nesli, kemeri beni mi kesti? Beni atıp getirsen demeyi sevgiye nesli. Küley hayanla nesli, kemeri beni mi kesti? Beni atıp getirsen demeyi sevgiye nesli. Gözüm gözüme bakar, beni yandırıp yakar. O kaş o göz sende var, aramak için canlılar, canlılar. Gözüm gözüme bakar, beni yandırıp yakar. O kaş o göz sende var, her bakışın canlılara, canlılara, canlılara. Çok sağ olun, Burak. Kesin sen zankar ediyorum. Ahliman, öpürem ecdasan kardeşim. Sağ ol, sağ ol. Ben de öpsene. Bir işin aparsın bana, bir seri devlet ile bana, bir ahlima kim onu öpürsen. Onu, Burak onu ondan... Şemmet öpürem Burak. Onu neçe... Gel ay kaka, onu orada danışak Burak. Burak sen şeyle, ben oturum da tazir. Burak bir an onu şeyle... Ben onu necə deyim? Murat bir dakika gözlə mənim telefonumu da artırsana kaka. Burak beh nədir mən deyim ki behi ver də. Rus dilində beh nədir Burak? Burak naçala daydan nəsə bir şey belə bir şeyinlə. Naçala PlayStation'da olmur kaka. Tadı məlim. Veriş taxı. Burak mən oradan çıxım onda. Hada sən naçala day. Naçala dengi day. Yani... Naçala dengi day. Şabaş mı olur kaka? Yani başımıza səpminlər ondan da. Qılava səpən də Burak. Davacım, davacım. Bir dana Rus söylenen zulüm zeyni. Şemmet, bir tane mineral mi olsa ben çer diye gaga ya. Değerim, istirem, ütke, sabrım olsun bana. Değerim Azizet. Akrasafsik, akrasafsik. Tağa bak, tağa, tağa. Bakışa bak bir, bakışa bak bir. Azizet, ben sağa hızla bak kulağın sende. O sirkte yandadır bu, 7-17'de. Ondan sonra sağa kulağı asmamışam. Bir kere gireleş bura, akrasafsik. Yani biri sende Burak, Şemmet. Artık neyse illerdi kesip yani büyümüşük. Artık ben 45 yaşım var da. Ay maşallah. Şey. Ay maşallah. Ya sen sirkte kanka konsert az verim sen. Bu vaxt sirkteydi de bizim çıkışlarımız da burada. Ya ben neyse de veyan uşaqları zat götürüp getmişim. Ben ancak fil zat görmüşüm oyunu. Sen gözüme değmem sen kanka. Ay yok hayır hazır Burak. Ay o sirk o ayrıydı Burak. Biz yani ayrıydı. O, bize aidiyeti yok. Heyvanlarsın biz elemeyiz. Neyse gün vermişsiniz kanka konsert orada. Burak 4 gün dalbadal orada konsert vermişim. Yani ağzına kimi doğru olub. Ha, ben seferim ise filler 5 gün verdi konsert. Ha Burak onlar bizden biraz bir gün çok oldu. Ya bir defa danışın aparın bir işi. Ben ne yok kaka şu kaka. Şu apar, burası... Al mikrofonu sağa diyelim apar bir işi. Yok yok kaka yok. Sen burası da ben oradan ben bir tane onu renk gelsem bana dersen bir tane ben buradan konfet götürürüm. Bir tane mineral ne yiyorsun alırsın kaka. Tazir Burak sana bu Teymur Emrah 4 defa vız batıp. Nasıl var ki vazif sözüm var mı? Teymur Emrah diyordu ki öpten restoran yıkıvat. Sen özünden okuyamıyorsun. Sen bir iş var. Sen bunların hareketlerine koymuşsun. Çok ha. Vurma tarafı. Nirvenliyim temiz. Tazir sana zen gel kaç. Arazi Tuman. Ha, tuman da öyle kanka tümen diyor. Şekiller bir ona atıyor. Aldım baştan almışsan. Almışam dünyada kişi yok imiş. Benim elime kalmışsan. Almışam. Bak Haroğlu'dur. Öldür revmatizmanı artık. Ne oldu? Geldi kol naftalına. Bu neftten sonra bir tane ağrısı kalmadı. Özür ben söyledim bu neft var ha. Ne dermandır? Ne? Bak revmatizm yani. Oynak ağrılar. Varındır. Dere hastalığıyla. Ondan da varındır. Uroloji. Tapmışak 56 ölçüde. Bak üstü bu kol naftalına geldi. Bu neft vannasına yürü. Haroğlu'na terdi. Bak. Tumun gözünü alıp getirmişim. Ne dağışı var? Tumları. Deniz duzu dahilinde bir çeşme ve iri tumları. Böyük kan tumları. Deniz duzu dahilinde lordun kara tumu. Duzlu ak tumları. Ya sen bu sevişkanı bırak yatırandan hiç kim burada yemek yemiyor. Öyle çatan öyle sırt atın. Sırt atın sevişkan. Hadi ne dedi? Futbola neyden bakarlar? Tum var o yüzden lord tumuyla. Ceyran. Söz verim bir Ceyranlara. Atıyor. Atıyorum. Amaral. Şimdi deyin görüm bir yeri. Niye bölüştüremirsiniz? Bir asımı verin. Şemmet, elə bil ki biz bu adamla əvvəlcə Instagram'da tanış olduq. Biraz yazışdıq, biraz mesajlaşdıq. Tacir yaxşı bilir, dağ mısın? Hə, Tacir? O ya Tacir müəllim. Ne bilmiyorum? Yani mesajlaşmaqlarımız. Ay o, ben bilmirəm. Onu bana qatmıyor. Yox, qaqa. O ya Tacir müəllim. Ay, ay o, ben onu bilmirəm, qaqa. Prostu kaka bir tane zəhvurandıyız da sen özün de ya bu söhbətlere şahid ol. Mən zəhvuranla Ajidaniyadaydı, Ajidaniya. Dedim ki, bəs şey, Şahinənin özünə dedim. Dedim Şahinə, kimlə danışırdın? Dedi, bəs o adamla danışırdın. Mən yani bir tane Ajidaniyada olmuşam kaka, ben başka yerde olmuyorum. İnandıq atacım benim, inandıq. Evet, sonra, inandıq. Sonra... Bir tane mineral milyonu varsa. Sonra elə oldu ki, danışdıq, danışdıq, öyrəşdik bir-birimizə, başladıq rayonlara getməyə.
gəzdik, dolandıq. Tacir bilirsən də sən bunlar hamısın. Ay, mən onu məni qatır. Necə ki, mənə xanım, sən mənə elə qatır. Ay, o elə olmuyor. Yəni, İzzət də başqa cür baxırma. Ya, elə olmuyor. Həm, hıraqa. Ya, ya, İzzət, qaqa, yəni bunlar rayonda oturub çörək yerdiniz. Hansı bir dənə restorandı, hansı bir yolüstü restoran bir şey verdi. Mən maşınla tələsirdim, toya getməliydim mən. Gəldim maşını tez verdim, orada balaca şeylər oldu. Bir tez girdim ora, çıxdım ora, əlimi yudum, çıxdım getdim. Söyə qalmıyor. İnandıq Tacir müəllim, inandıq. Hədə yandı. Bir sözlə Şəmməd, həyatımızı yaşamağa başlamışdıq. Bəzi adamlar aramıza girməyə başladı. Söz-söhbətlər yarandı. Tacir danış da, sən ki bilirsən bunlarla. Ha? Ay, o mənim məsələmləri söhbət elə kurs edirsən, gizlətdə burada. Ya. Tacir, sənə zəng gələ qaş. Razi Tuman. Tuman da öyle kanka, tümenli. Tümen. O sen ne şerifi koymuşsan, ben bunu karıştıramı da okuyamıyorum. Bilmiyorum, öyle ben almışam, öyle deşaklar dedi, al aldım ben de. Başım çıkmıyor ben böyle. Başlayabilir miyim Tacir müəllim? Ha buyur kanka, buyur. Şimdi sözü sağa veririm. Bu yaman sağa söz atır. Şəmməd canım, ben bayaqdan susmuşam. Qulaq asıram da qonaqlarımıza. Amma o demək deyil ki, mənim deməyə cavabım yoxdur. Mənim dilim də var, dilçəyim də var yeri gəlmişkən. Amma mən bir şey qeyd eləmək istəyirəm. O xanıma da çatdırmaq istəyirəm ki, mən tarixçi deyiləm. Yəni, mən tarixçi deyiləm ki, hər hansı bir kişinin keçmişini araşdırım. Aha. Bildiniz necə? Elə bir insanam ki, mən cavabı ona başqa cürə verəcəm. Bunu efirə daşımaq lazım deyil. Yəni, mən artıq bir adamdan əl çəkdimsə, o ilə sonra kim maraqlanır, o mənə heç maraqlı deyil. Amma yenə də gözü məndədir, mənim həyatımdadır da. Şəmməd, əsas odur ki, o ilk mənim yanımda olub. Mən belə görürəm ki, bu davə edir. Onca da mehribancasına olur, sonra davam edirsiniz. Mən çox mehriban insanam. Səmimi insanam, heç kimdən də dalaşmıram. Görünür da mənə. Kişilər kişi kimidir, yəni mehribançılıqdan qaçmazlar. Hədi kirin, dana kirin, kirmiş durdun ha. Buy. Yığacam, İbo, yığacam qaqa, yığacam. Mən istəyirəm burada sözü sənətkara verim. Tacir müəllimə. Ay Tacir müəllim, sonra biz davam edərik. Ha, bunu nə oldu qaqa? Bir də üzr istəyirəm Tacir müəllim, İzzət qaqam. Üzrü say. Yo, verirsən əvvəl bizim bu telefon nömrəmiz borçdan bağlanıb. Onun görə sənin nömrəni qeydirəm ki, zəng sat gəlsə bir şey yəni bizim tamaşaçılardır. Yaxşımı? Murad, mənim nömrəmi deyəndə hansı nömrəmi verirsiniz? Heç olmasa iş nömrəmi qoyaydınız da. Yox, hansı sənə zəng etməyib bir şey çağırında. Yo, Vert olan nömrəni qoymusunuz? Mən bilmirəm, mən Vert tanımıram. Mən elə dedim 211 DD 086 onu qoymusunuz? Sən telefonuna maşın nömrəsi qoysan, başa düşürəm. Ey, yox, deyən sən. Buyur Tacir müəllim. Bacılar, ay kardeşler, durduğum yerde düşmüşem bir oyuna. Haberim yok, hiçbir haberden. Bu deyir, tacir bilir. Ay əhliman, gedib orada burada gəzirlər, istirahat edirlər, yeyib içirlər. Heç yada düşmür tacir. Amma belə söhbətlərdə nə yaxşı yada düşür Budur geldi bahar fəsli. Budur geldi bahar fəsli. Açılıbdır təzə söhbət, açılıbdır təzə söhbət. Söhbət üzəyə manşım. Söhbət üzəyə manşım. Bilmirəm hara gedəcək, bilmirəm hara gedəcək. Bu söhbətin ayağını bilmirəm hara gedəcək.
hanım. Başıma dönüm, qadan alım. Batmıyon yanıma soypat. Tacir, bravo, ama sen özün her şeyi çok güzel bilirsin. Ben katır söhbetim, benim söhbetten haberim yoktu. Hadi kanka bunu koyarım. Ben bir de minirani gönlüne var. Kanka iş benim söhbetten haberim yoktu. Şahane hanım. İnandık. Tacir müəllim, siz ahir zafa okuyanda piyanir qastığında okuyordunuz. O vaxtdan beri size kulağı asmamışam. Maşallah olsun, xeyli irəliləyiş var. Şəmə sen bilirsən de, tuttu televizor razıları çıxıb. Hə. Yani senin hayattan bir... Ya qabaqladı da, ona baxdım. Gör materialıdır. Davam edirik. Buyurun, az harda qalmışdınız? Şəmməd, sən məni danışdırdıqca mən danışıram, amma mən danışmaq istəmirəm. Niyə? Çünki tacir gözəl bilir hər şeyi. Ha, mən onu şahid bilmirəm. Amma mən istəyərdim ki, söhbətimin davamını öz mahnımla deyim. Başın ağrıyır, Şahane? Yox, tacir. Yatdın mı? Yatır o. Ha. Rola girdi lan, rola girir. Ayyoh. Teze mi oldu bu? Ya onu Türkler şey deyip ha, bu Türklerden bir tane klipsektir bu orada. Gel az. Gel. Bak bak, yerişe bak, yerişe bak, yerişe bak, yerişe. Canım Şəmməd, eğer o hanım, hanım demek olarsa, deyir ki, mən mahnı oxumaq istəyirəm, elə mən də onun oxuduğu mahnıya mahnımla cavab vermək istəyirəm. Gel az, sen de gel. Gel. Bah bah, duruşa bak bir duruşa. Bah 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 bah. Kırışın. Ben onunla yazışan da sen de ona yazmışsan. Yazmışam. Benim evimden çıkan kimi onu evime salmışsan. Salmışam. Neçe yıldır görüşürdü, nişanlanmışam. Neçe yıldır görüşürdü, indi nişanlanmışam. Bilmirdim, bileydim, ne bileydim. Mahnı satış eləmişsiniz. Aa, qəşəng ya, hala ləzzət elədi. Ama ürək sözlərin bir-birinə dedilər. Hala. Süper. Onsuz da Tacir Amsın çox yaxşı bilir. Mahnıya ehtiyac yox idi, ama yenə də oxudu. Tacir, nəsə bilsən, Sakavaş, danış biz də biləy də. Ay, o canım üçün mən qatılı başa bilir. Mənim heç nədə xəbərim yoxdur. Ha. Mən deyir. Bu, Bagaş, bu nömrə kim nömrəsi? Mən tanımıram bunu. Sən dün mənim nömrəmi qoymuşsun aradasa. Ruset nömrəsi deyən. Hə, mavir. Alo. Mənim nömrəmi qoyun. Alo. Hə. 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 Naha. Psu. Hə, psu. Aydındır, aydındır. Salamat. Alo. Azik. Aycan. Moskvada bir izləyicimizdir. Canlı qulaq asıb. Deyir o, iki gözəl xanımı istəyirəm toya dəvət edeyim. Elə bir mahnı ilə. Gedersiniz baz. Elbette Şəmməd canım, yani bu işin şəxsi hayata heç bir adiyyatı yoxdur. Məmuniyyətlə gedərik, pulumuzu da qazanarıq. Yani bu öz yerində, o öz yerində. Ya, Manus, mənim nömrəmi qoymuşdum. Biz de düzü qoşaydın, gedərdik də. Xanımları səddən mənə gəlir. Var ya, ben kameradan getmem. Mən çünkü aeroportdan düşən kimi uşaqları deyirəm. Mənim çəkilləri orada kameradan. Ama o toya bizi de düzü qoşardı, biz de gedərdik. Mənim nömrəmi qoymuşsun. Xanımları səddən mənə verim mən. Haradadır qaq qoğlar? Üstüdən qabaqda işdə. Hayır, danışan adam buradadır. Buradadır, gəldin mi? Gözdür bunlara. Çok danışalım. Söz, belki biz de danışalım. Necə, Şəmməd, bizim için de öyüydü o. Biz de danışıblar da, siz hara gelirsiniz? Bizi danışıblar da. Bir de gözdür. Telefonumu koymuşsun. Siz de danışalım. Biz de danışalım. Şəmməd, siz bize mi evlerdi? Hazır, keylerin, apardılar. Kulak veriyorlar, thank you.
də bacı deyəndə öz bacım gəlir durur gözümün qabağında. Rahat bacı deyə bilərəm, eləmi? Ay, jını ürəkli dönə. Bacı! Sən bu maşını niyə aralda saxlayıb gəlirsən? Sən hələ bu binanın qabağında maşını saxlamamışsın. Yox, niyə? Gəlirəm, əhvədə stadion zad yoxdur deyə bir deyir. O uşaqlar zadda topla oynayır, vururum maşını, cüzüsün, qırır ona görə. Eləmi? Rənə! Usta, bizim bu klubun bazası təzə tikilib. Fasadını da qəşəb piltələrlə bəzəmişik. 5-6 dəfə yağış yağan kimi, hamısı bəzi o futbolçular kimi üzümə bozarır. Ona görə də bir dəfəlik promotektor almaq lazımdır. Fasadda ağlay və üzlük piltələr üçün qoruyucu şəffaf mayədir. Kirəclənməni də qarşına alır. Bilirəmmi, bu promotektorun su qaytarma xüsusiyyətləri var. Rütubət çəkmiş döşəmələrin üzərində əmələ gələn çirklərin asanlıqla təmizlənməsini təmin edir. Sən başlayırsan, başla işə. Mən başlayayım da. Görürəm mən. Xanım, bir dəqiqə xanımların zəhmət olmasa. Deməli, mənim bir qohum var. Buna düz 38 ildən sonra elçi gəlib. Mən də dedim bir qohum kimi. Gəldim bu Quicks-dən bura alıb. Dedim, qoy göndərim mən də ora. Yəqin sizin xəbəriniz yoxdur da. Bu Quicks-in məhsulları təkcə Bakıda deyil. Bütün bölgələrimizdə elektron mallar satılan bölməsində ala bilərsiniz. Bu nə məsələdir belə? Bu Quicks-dən kim cəhizliyə alır, ərə gedir? Deyirəm, bəlkə mən də alım. Bəlkə bəxtim açılar. Mənəbə, qəti narahat hop eləmə, ha? Gəmərov müalicə olunan xəstəlik. Orada? Ha, israrlı alimlərin kəşfi, prostage. Bu mazı, bu da fişamı. Özdə, düzü sənə aiddir, amma deyim də. Ha, hamilə xanımlar, bir də süt verən analar rahat istifadə eləyə bilərlər. Mənə baxayım, mən bunları haradan ala bilərəm? Başa verim, bütün aptekələrini. Yaxşı, getdim onda mən. Tamam, getdim. Sağ, sağ ol. Sənin qadan alım, ha, qara çişmiş, ha, qara çişmiş. Fındıqla qarışdı ki. Ay, Pontik, marketdə yormadım səni. Qətiyyən, qətiyyən. Mən o qədər ləzzət aldım. İnanırsan, sən bazarı qeyirsən biri, əlinə nə keçdi götürürsən, alırsan, niyə əlinə keçdi, alırsan, bilmirəm. Araba ilə düşmüşəm sənin arxanıza. O qədər xoşdur, o qədər xoşdur. İnanırsan, elə bilirəm ki, oğlum qasır düşürəm dalınıza, elə adama xoşdur, elə adama ləzzət. Yoxsa arıva, bizim arıva. Seçəcək. Baxacaq, yağ axtaracaq, quruq vuracaq, marketdəki görüm o skoçlu yağ haradadır, birinə böyrünə skoçlu vuracaq, o haradadır. 3 manat 51 qəpi buradadır, 3 manat 49 qəpi yağardan tapam. Amma sənə, baxırsan, yurtdun, baxdın, yurtdun, adam da belə istirahat edirəm də mən sənin bazarlığından, qara kişmiş. Yox da, indi mən baxıram da, indi baxalısı hansıdır, onu alıram, yaxşısını alıram. Sən baxalısını alırsan? Hə. Yox, yaxşı edirsən, səndən nə gedir ki, gedən bağdan gedir. Qadan anama sən, yaxşı edirsən. Poncuq, axşama nə pişirim sənə? Nə pişirə bilərsən? Aş pişirim. Hazır var yoxsa pişirəsən? Ya da süzəcəm də. Ya, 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 aşı mən evdə yeyirəm. Sən elə bir şey pişirmidin, mətbəxtə çox ləngimə. Sasqat, qoq arası gəməri. Biz bura yemişməyə gəlməmişik. Qapıdır. Mən baxıq kimli. Qoy, baxım. Gör, tanımadığın adama açma qapını. Yo, yo, yo. Ölən evdəkilər ol, ha, ha, qara kişi. Yo, yo. Qara kişi. Qadasını alam. O başına dönəmə. Amma rasxoddur. Rasxoddur mu, rasxoddur? Yəni, açıq deyim, bu küstü ya. Küstü bilirəm ki, ha, bir dənə mən qızıl almalıyam. Mən bir dənə, məsələn, ya üzüktənmi, ya sevdənmi, nədənsə aldırmalıdır. Amma da mən də o dövrəmdə. Bir dəfə buna qızıl nəsə alanda, bir dəfə də, məsələn, arvada o günü 3 kilo mən qızıl Əhməd almasın. Verdim, dedim, ye. Özü yeyəndə, qızıl Əhməd almasın, yeyəndə. Ponçik, İvyəsi gəlib. Ayda, yenə nəyə gəldi? Bilmirəm. Rəfiqələr zanın gəlməyəm. Yox, rəfiqələrimə sənə göstərərəm. Salam mələk. Ha, qardaş, sən başı odur, mən işim gücüm var, mən divarı laqlamalıyam. Qardaş, sən mənə təmiz apara qoymuşsən, buy. Nə olub, hey? Hə, nə olub deyəndə, mən səndən şəhədə şunda kəsmədim, dədə. Sən demədim ki, mən evi ancaq ailəyə verirəm, başı odur. Hə, mən səncə, loya samin, ey mənə. Ha, biz də belə ailəyə meyilliyik, hə? Hə, sən ailəyə meyilliyik deyəndə, mənim evdə, şəhərdə 3 dənə binam var, 3 dənə evim var. Mən heç birində bu səsküyü çıxatmamışam, heç birində bu şunluq eləməmişam. Amma səndən mənimindən söz gəlir. Oğlum, söz gəlir, söz gəlir. Poncim, sənə dedim də gedək elmlər tərəfdə tutaq evi, problemdir. Ha, bilirəm, nələ elmlər tərəfdə baxalıdır da, həm də qaynatam gəl orada qalır, dən dəyə görürsən, onsuz da Sən, mən sənə üç gündür güdürəm. Sən bu maşını niyə aralda saxlayıb gəlirsən?
Sən hələ bu binanın qabanında maşın zağlamamışsın. Yox, niyə? Yox, niyə də? Yenə niyə deyim sənə? Hə, niyə? Su tapdım. A, elə deyil də. O mən gəldim, məhəllədə stadion zad yoxdur deyim, bir deyim. O uşaqlar zad da topla oynayır, vururum. Maşının güzüsün, qırır ona görə. Elə mi? Mən, hə. Sənə deyəndə ki, taksi ilə gedək, gəlik, razılaşmırsan. Yaxşı, yaxşı. Mənə yedim. Mənə deyədim, mənə yedim. Duş. Sparo, nə gəlsin? Mən 3 gündə sənin evin zibilini eşirəm. Orada bir dənə ailə yad bir şey yoxdur. Sən mənə kələk gəlsən başlıyordum. Sən canım mənim zibilə salmıyım. Sənin evin klokundan hələ bir dəfə də kartoşka qabını çıxmayayım. Soğan qabını çıxmayayım və sən mənə kələk gəlsən. Ha dedim ki, bir dəfə nə olardı ki, bir dənə çolpa al, onun bir dənə pişik o zibilinin içindən bir dənə sümür çıxsın. Bu dırnaqlarla necə pişirin bu zibil? Bu dırnaqların qadasını alam, o qarışım. Atdığı zibillər ancaq Adnanazır stəkandır, Adnanazır tarilikadır, nə bilim saçaqlı pendirin klokudur, nə bilim bizonlardır, adın sən deyilən qəlyanın kömürüdür, greyfrutdur, başqa heç nə? Ay qardaş, biz greyfrut xoşlayırıq da. Nə olur, nə olur? Hə, sevir, biz yiyirik, biz hər axşam ondan yiyirik. Hə, bacı. Hə. Sən də bacı deyəndə öz bacım gəlir durur gözümün qabanda. Rahat bacı deyə bilərəm, eləmi? Ay, jını ürəkli dönər. Yox, ha. Ha, bacı. Jını dedin, yiyirsin. Ha, bacı, sən başı ödən, bu greyfrutu yiyirsiniz. Amma normal, doğru yiyin də. Niyə deş-deş eləmişsiniz? Ha, sən boşu ödün, mən loğun salmini, evi boşu aldım. Biz onun kompotunu eləyik də, deşirik, kompotunu eləyirik. Hə. Olmadı ki sən. Elə deyil, mən sənin qardaş. Sən mənim üstümə gəl. Dənə ki, məsələsin, aylığı necə dişdirirsən? Dişdirmirəm ki, verirəm. Əgər başqa şey şübhəm ki, biz ailə deyirik, nəsə, hay, huy. O halda problemin varsa qardaş, sən mənə 4 saniyə vaxt ver. WhatsApp-da şəkil görürsən. Orada bir dənə bələcə bir göz bir uşaq şəkili görəsən. Yox, olmadı ki. Sən baş verirəm, onu tez əkdirir. Mən öz uşağım elə gözləmirəm, nə isə sənin uşağım. Mənə bu bir yapışsan tutar. Qapıya bax, gör içəndə. Qapıdır. Hər adam aşağı. Yox. Yəni, bilsən mi nə tərdi? Bax, məsələn, mən iş adamıyam. Gəldim, bazar, uzat, qoydum, mən... Ay, məsələn, səni güttürürəm. Sən 10 gecədir bu evdə yatmır. Ay, mən iş adamıyam. Da, bəs, mən gedirəm, gəlirəm, gedirəm, gəlirəm. Mən bir yerdə duran deyiləm, mən. Ay, bildim, bir gecə yat evində, da, mən. Çox oynaq adamam, hey, mən? Ponçik, bu pərdəni mən bəyənməmişəm. Bunu dəyişmək üçün bir dənə şirkətdən gəlirlər, dəyişsinlər. Gələ bilərlər də, problem yoxdur. Yox, sən bəyənmək, sakin, deyin ki, biz burayı yerin bildirərsə, buranı dəyişirik. Kirayə nə, pulu tutulur sənə. Yaxşı deyil, yaxşı görsün. Bu pərdəni dəyişirsin. Hə, bəlim. Pərdəni dəyişirsin. Sən baş ödən, bax, indi hə ailə oxşayırsın. Amma nə? Hə, pərdə dəyişirsin sən, nəsə təmizli işi gedirsə, hə, bu olur ailə. Mən sən söz deyirəm, sən 3-4 aya görürsən, mən məhəllədə kalyaskanə gəzirəm. Allah qoysa. Nə bax, kir vaxtama kirvəsi mən. Nə vaxt o bax, qonşuların sözdə fikir verir mən. Yox ha. Hə, salam axtam. Dənəm, burası şən ailədir, da bu şən ailədir. Get, şimdi o, şimdi o. Ailəsizdə eləmi? Bir dənə bacı deyil. Sən başıma qurba olma, salamat qal. Yaxşı, yaxşı, yaxşı. Sağ deyim, imkan verməyən, rahatçılığımı pozub anlarım. Yaxşısın da rahat adamdır. Gəldilər. Dayı, sən burda nə gəzirsən? Ha, başı oğlum, mən biləm, mən burda nə gəzirəm. Sən burda nə gəzirəm? Hədə, qaşın gözünü yüzdür. Sən nə gəlsən burda, yaxşı? Dayı dostu ilə gəlmişsin. Dayı dostu kimdi? Dayı dostu da burda da pərdə seçməyə gəlmişsin. Ay, da, adam tapa bilmədin, zəhv vurma. Nə olmamışam? Gidən bura, mən gidən bura şeyləməkəm. Sağ olun, arvaddır. Salam əleyküm. Salam əleyküm. Hə, salam xanım. Ev bu evdə, hə? Bəli, bəli. Pəncərə də o pəncərədir. Hə, gedin, hı, gəl gedin, ölçək də. Gəl ölçək də, lazım olsun. Hər, yox. Xanım, elə oradan baxıb götürə bilmərsiniz ölçünü? Yox, elə mən bunu geri ölçüm. Ölçək. Vektirəni yuxarıdan. Ver onu uzun var. Sağ ol. Bəli, oradan tut, oradan. Daha əyilmə, də mənə aşağı belə. Bir anlama, mənə də alıb şeylə, dur. Ha, belə. Aşağıya kimi. Aşağıya kimi elə. Baba. Dayı da. Nə dayı? Dayı nədir? Dayı zəng gəlir, deyirəm, diyansın da. Kimi? Yavaş əlimi kəsərsən. Qeyd eləyim onu da. Elə qeyd, elə. Neyim, getmir, neyim mən, dirəşmirsən bana, getmir da. Sən mən ortaqda qalım, ha? Nə getmir? Nə getmir? Nə də getmir, deyirsən getmir. Aşıb mesaj göndərmişəm dayıya, getmir. Zibil bilməm, ilişib bayaqdan getmir.
Hə, ölçüləri qeyd eləyim. Hə, deməli bu belə 2 metr. Hə, uzaqdan belə də... bilə bilmərsiniz özünüz toxunmaq. Yox, yox. Mənə də hal apardın onu. Alay verim, ala. Bunu mənə. Hə, burdan da bax belə gəldi deməli. Aha. Aha, baba baba belə. Deməli bunda eni ay qardaş 180 elədi. 180. Hə, mənə bax bacım. Ba elə bil ki qarmoşqaları belə döyür. Bir balaca sıxdı da. Yəni baba bab. Mıqı? Can. Can mıqı. Kifayət. Ha, kifayət. Balacan nətər oldu, qızdırması düşdü. Balacan da belə də qalxır, düşür, düşür, qalxır. Axır dəfə qalxmışdı, düşmüşdü. Biraz qalxdı, sonra düşdü də. Söyləmək, sən ondan sonra soruş gör, nə işi var burada onun? Mıqı, mıqı, uşağa qızdırması düşdü nədir? Soruş nə gəzir, burada? Adı da orada nə, sən burada nə gəzirsən? Ha. Çıx görüm, çıx görüm bari, orada nə gəzirsən? Şeydir, deməli, kifayət. Dey, dey, dey. Ada, sən nədir, sənə almışam mən, gözüm kifayət dəmək. Bilək, daha xoğuxunu, bir də nə gəzirsən? Həndə, dey görüm. Mən belə bax, belə deyən görüm. Ada, mənə bax. Yoxsa sən məni bu tıq-tıq xanımla aldadırsan, ay siçan bəy. Düzünü de mənə. Çuva, sən bilirsən ki, Mıkı. Bilirsən ki, mən dağ suyuyam. Səncə, bir özün bax, səncə mən onu sənə dəyişərəm mi? Abi, onu saçın mən yolaram. Əlama, başın əşin olmasın. Sən əlini bıraq. Başını söylüyor axı. Ayşı, başını çoxalt, başını da əlini bıraq. Kəs görüm, deyil. Bir narahat olma, de kifayət, danışırıq. Nə gizlənir sən dalında? Axın, gizlənmirəm, niyə gizlənim? Bir də, qara kişimi, sən heç düşmədin axı mən. Sən deyim ki, əlini... Kifayət, idarə versən mi deyim? Gidəs, hərdə məsələ istəyirəm mən. Dünən ki, biz dükanda olanda, sən zakaz gəldi ya, orada sən götürdün ev ünvanın zadını. Sonra dedin ki, ya qızakçı şeydi, nədən onladı? Qıza dedin ki, ya mən ola bilsin... Hansı qıza? Daha kimdən danışırdın, ay kifayət? Dedin, ey gələ bilməyəcəm, ola bilsin yorğunam. Mən dedim. Hasan dedim, ey mən. Bak, əgər mənə inanmırsan, bak, bunun ölmüşünü elə dedin. Da bunun ölmüşünü elə dedin. Öyle sabah Ya olur, da dedin elə. Ya ne, bəlkə olur. Ama bəlkə olur. Ha, ha. Mən də fikirləşdim ki, gör nə fikirləşmişəm. Yaxşı ki fikirləşmişəm. Gör nə fikirləşmişəm. Dedim ki, ev yox, qoy sən yorğunsan, mən gəlim sənin əvəzindən girim bura, ölçü götürürüm. Mən bayaqdan burada ölçü götürürüm. Mənə görə... Mıqı. Dəncə deyirsən, keçir, dəncə qoyacaq, qoyacaq. Keçdi. Keçdi. Yaxşı. Yaxşı. Yaxşı, qağayları da toplama yenə. Da toplayasan, yenə çörəksat verək, dəmi? Mənə görə ye, mən yorğunam deyə. Ya sən nə fikir, səncə, mən səni buna dəyişərəm mi? Olmadı ki. Olmadı ki. Sən də yorğunsan, bana sən də istirahat edə qalırsın. Mən onu deyirəm ki, şərait yarat. Nəsə mən şərait yarat. Ağlı olmaz, qurma. Şeyin, mən bəşə bir həftəli icazə versin, mən bir Türkiyəyə gedim, bir istirahat edim. Gidiyik də ikimiz. Kimiz? Türkiyə biraz basa bastı, hələ koronanın zadın biraz bol vaxtıdır. Sonra. Heç nə? Heç nə? Sən ölçüləri götürdük də, xanım. Ölçüləri götürdük, sonra gəlib onu şeylə yəyərik. Sonra şey gəlir. Aydın. Sən aparım onu, mən ölçüləri tam götürürüm. Sən elə apar, biz ölçünü götürək də. Bazım da qaqraz şeylə tanıyırım mən. Sən gəl. Mən pərdanından ölçünü götürəcəm. Yox, heç nə olmaz. Heç nə olmaz. Bilmək. Səndən də ölçünü götürəcəm. Bax, mən inirəm bayaq. Metrəni qoymuşam. Bəlkə sən mən aparasan, o da bayaq maşını sürə bilmirdi. Sən ölçüləri götür. Mən ölçüləri götürüm. Yox, da lazım yox. Qoy aparsın, mən özüm gəlir ölçüləri götürüm. Yox, gəl. Mən əri götürəcəkdən, o kifi. Gözələşirsən, o kifi. Oldu, 4000 manat elə verə getmə odur Türkiyə. Sən bazın nömrəsini ver, mən hər etməli qarşıda. Bazın nömrəsini ver. Öz bazıvın. Yox, təzə bazın var, mən eləyəm. Yox, sən bu bazınla narahat olma. Doğmanın üstünə düşsən,
Oğlu sağ ol. Sağ olun, sağ olun. Ponçik, geleceksen, kaydırsan. Göcerekten, göcerekten bunu yaparım. Çünkü iştah kaldım, iştah kaldım. Ben sana diyeyim ha, yani seninle günümüz yakışır. Söz yok. Ama isteyeceğim ki bu ürekten ki üç tane damar gitmeyi. Onun ikisi tutulup biricidir. Çünkü o canım sızgah dedi. Valla bizim ben üreğe için ne deydim. Ben silmeyi düzelteceydim. Valla iştah kaldım ben de. Ben daha. Bunu tahmin edersen orada ben senin. Ben şimdi böyle başlayıp yola veririm. Saçım niye perde sipariş edin? Sen bilirsen ki biz orada masajdan başka yerdi. Başka yerden geldi bu tarafa. Ben hardan bilmeyeyim. Şimdi varını değişeceğim. Nermanov tarafa bak orada bir de kiraya. 410 tarafa geçme. Belki elimlere giderik. Kaynatam gül orada kalır. Sana elimler 800'de. Nermanov'dan fırlar. Bak alacağım masajda 150. Bugünlük bu qədər dostlar və sonda təşəkkürlərimiz var. Bizi səhnə geyimlərindən təmin edən Tozlu Baku və Despina butiklərinə, gözəl kostyumlara görə isə Agaza kostyum atəlisinə sonsuz təşəkkürümüzü bildiririk. Dostlar, sabah eyni vaxtda görüşmək ümidi ilə. Salamat qalın. Sevinç dolmalıdır. Gel yakın eyleş ekrana, Xəzərə doğma ünvana. Duzlu məzəli səhnələrlə səsin yayılacaq hər yana. Kamedi xanaya gel bizimlə, sənə hər gecə xoş olacaq. Gül ki sənə